pambıqdan keçirtmişəm suyu və suda olan, tərkibində olan zığdır. Baxırsınız, baxın, baxın. Yəni ki, bu su yəni əməlli başlı xəstəlikdir. Kanalımıza məcburi köçkünlər üçün salınmış Qobu Park yaşayış kompleksindən video görüntü göndərilib. Yaşayış kompleksinin sakini bildirir ki, Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən binalara təmizlənməmiş su verilir. Vətəndaş əlavə edir ki, başqa variant olmadığından suyu istifadə etmək üçün pambıqdan keçirir. İndi deyəcəksiniz ki, Zamiq əlindəki bu Zamiqin əlindəki bu nədir? Bildiyiniz kimi, qaçqın və məcburi köçkünlərin məskunlaşdığı Qobu Park yaşayış kompleksinə gələn su bax budur. Zığ. Pambıqdan keçirtmişəm suyu və suda olan, tərkibində olan zığdır. Baxırsınız, baxın, baxın. Yəni ki, bu su yəni əməlli başlı xəstəlikdir. And olsun Allaha. Əməlli başlı bu xəstəlikdir bu su. Yəni xahiş edirəm adiyyəti orqanlar, qurumlar buranın suyun, bilmirəm, haradan çəkəcəklər, necə eləyəcə, yəni Azərsuyun verdiyi su babudu deyirlər, gör, nə bilim, palçıq, palçıq, nə bilim, bax belə.